Azərbaycanda daha bir vəzifəli şəxs intim görüntüləri ilə şantaj olunur. Ucar rayonu Şirvan Həsənov adına Alpot kənd 2 nömrəli tam orta məktəbin direktoru Orxan Rəhimov xüsusi proqram vasitəsilə intim xarakterli davranışlara sövq edilib və həmin görüntülər paylaşılıb. Bu hadisə kənd cəmaatını ciddi narazılığına səbəb olub. Artıq neçə gündür ki, əhali məktəbin önünə gedərək direktorun işdən uzaqlaşmasını tələb edir. Direktor isə kənd sakinlərinə sentyabr ayına kimi möhlət istəyib. Bildirilib ki, işdən çıxarılması üçün artıq ərizə yazıb.